Rusya Beynəlxalq Qırmızı Xaç Komitəsinin Donetsk vilayətindəki Yelenovka düşərgəsində olan hərbi əsirlərlə görüşünə icazə verməyib. Bu barədə komitənin Twitter hesabında məlumat verilib. Yelenovka hərbi əsir düşərgəsinə edilən son hücumu qətiyyətlə pisləyirik. Ukraynadakı silahlı münaqişə çoxlu sayda insanın ölümünə və ailələrin dağılmasına səbəb olub. Müvafiq görüşün təmin edilməsi Cenevrə konvensiyasına uyğun olaraq münaqişə tərəflərinin üzərinə düşür deyə məlumatda qeyd olunub.